Değerli tamaşaçılar, iyi akşamlar. Hoş geldik. İyi akşamlar. Hoş geldik size. Bundan sonra videolarımızı Azerbaycanca takdim edeceğiz size. Görürüm ki YouTube'da maskalara ihtiyaç var. Üzlerini telavetlendirmeye, kocalık kırışlarını aradan kaldırmaya ihtiyaç duyuyorsunuz. Onun yerine anamın tarifle, anamın bu bitki reçetlerinden birisini size takdim edeceğim. Bunun için bize lazım olan bir limon ve aloe yaprağı. İlk önce biz aloe yaprağını ortadan bölürüz. Dur, böldük. Alır. Neyse. Limonla her aloe bölünmüş aloe yaprağına 3 damcı limon turşusu, limon suyu döküyoruz. Bunu böyle yayılır. Ve bunu soyduk. 3 damcı limon turşusunu üstüne döktük. Məsləhət görünür ki, 5 dəqiqə qoyasınız qırağa, ancaq 3 dəqiqədə, 2 dəqiqədə qoya bilərsiniz. Sonra isə bunu götürüb təmiz cildə, baxın, belə sürtə bilərsiniz. Əziz dostlar, bunlara belə əməl etdikdən sonra sizin cildiniz yandıra bilər. Bu da demək ki, yəni ki, effektli təsir göstərir sizə. Baxın əziz dostlar, aloe kəsdikdən 3-4 dəqiqə sonra bunun içində baxın sulanmağa başlayıb artıq. Sulanmağa başlayıb artıq suyunda istifadə edə bilərsiniz. Bəli əziz dostlar, bu yenilik bu qədər. Gələn videolarımızda görüşərik. Yaxşı sağ olmasa, Yaşam TV-yə abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Sağ olun.